150 gram kere yağı, 70 gram şeker çirşanı birlikte karıştırarak 1 yumurta, 1 simlik tuz, 1 paket vanil, 2 xörək kaşığı fındık, 1 çay kaşığı kabartma tozu, 300 gram un. Unumuzu az əlavə edirik. Ərzaqların dəqiq miqdarını videonun alt hissəsində qeyd edəcəm. Yumuşaq, ələ yapışmayan xəmir olur. Xəmirimizi 30 dəqiqə soyuducuda saxlayırıq. Soyuducudan götürəndən sonra salafanın arasında yaymağa başlayırıq. Peçenya kəsəndən kəsirik. Soba tavasına yığırıq. Əvvəlcədən isitdiyimiz 180 dərəcəlik sobada 15-20 dəqiqə bişiririk. Bişib soyduqdan sonra şokolatı əridirik. İlk öncə üzərinə şokolad vururuq. Sonra şokoladın üzərindən fındıq vururuq. Səhifəni yaddaşı vermeyi unutmayın. İzlediğiniz için teşekkürler.